Qarşılıqlı hərəkət bir tərəfli hərəkətin bitdiyi yerdə olur. Bu bəzən bir tərəfli hərəkət istiqamətin bitdiyi yerə də nişanı da qoyula bilər və yaxud qarşılıqlı hərəkət nişanı da 5.35 nişanıdır ki, bu nişan iki tərəfli istiqaməti, yəni qarşıdan gələni və ya qarşıdan bu onu xarakterizə edir ki, hər hansı bir ərazidə təmir işləri də gedə bilər və yaxud o əraziyə turist gələ bilər, məsələn, oranı tanımır, o ərazini tanımır və yaxud yerli sakin, yəni bu vəziyyətdən asılı olaraq təyin olunur, bunun da cəriməsi yəni, təsbit olunmuyub. Qarşılıqlı hərəkət nişanında burada qayda pozuntusuna aid edilə bilmir. Çünki istiqamətdir və hərəkətdə olan zaman artıq onun qayda pozarsa birbaşa bu qəza ilə nəticələnə bilir və bunu da adətən bunu indi müasir texnologiyanın kamera, radar sistemlərinə təyin etmək asandır. Ən azı radar kamera sistemi bunu özü görür, qeydə alır.